Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Rusya onlarla kamikadze, drone ve 100'den çok raketten istifadə ederek Ukraynanı növbəti dəfə ateşe tutandan sonra Ukrayna silahlı qüvvələri Belgorod ve Kursk vilayetlerini vurub. Oxu24.com xarici mediaya istinadən xəbər verir ki, Kursk vilayetinin Kuyevo kəndində inşaatçılar brigadası ateşə tutulub. Bir nəfər ölüb. Gubernator Roman Starovoid deyib ki, daha bir nəfər yaralanıb. Belgorod rayonu 3 dəfə ateşə tutulub. İlk dəfə zərbə Yakovlevski şəhər dairəsinə dəydi. Pilotsuz təyyarələr infrastruktur obyektlərinə hücum etdi. Sonra Şebekino şəhəri və onun yanında yerləşən Mirom kəndi hücuma məruz qalıb. Gubernator Vyacheslav Gladkov bildirib ki, 3 nəfər yüngül və orta dərəcəli bədən xəsarətləri alıb və xəstəxanaya yerləşdirilib. Şebkino'da sanayi zavodunun ərazisinə 3 gəlmə baş verib. Binalardan birində ziyan var, pəncərələr sınıb, həmçinin bir mərmi avtobus dayanacağına düşüb, 3 avtomobilə ziyan dəyib.